Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün, 8 noyabr Azərbaycanda Zəfər günü qeyd olunur. 2020-ci il sentyabrın 27-sində Ermənistanın növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan ordusu işğal altındakı torpaqların azad edilməsi məqsədilə vətən müharibəsinə başlayıb. 44 gün davam edən hərbi əməliyyatlar nəticəsində oktyabrın 3-də Tərtər rayonunun Suqovuşan qəsəbəsi, oktyabrın 4-də Cəbrayıl şəhəri, oktyabrın 9-da Xocavənd rayonunun Hadrut qəsəbəsi, oktyabrın 17-sində Füzuli şəhəri, oktyabrın 20-sində Zəngilan şəhəri, oktyabrın 25-də Qubadlı şəhəri və noyabrın 8-də Şuşa şəhəri işğaldan azad edilib. Ümumilikdə 300-dən çox yaşayış məntəqəsi, həmçinin Ağdərə, Murovdağ və Zəngilan istiqamətlərində mühüm strateji yüksəkliklər işğaldan azad edilib. Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsi zamanı 2908 hərbi qulluqçu şəhid olub, 6 nəfər itkin düşüb. Müharibədə məğlub olduğunu anlayan Ermənistan məcburiyyət qarşısında qalaraq 2020-ci il noyabrın 10-da kapitulyasiya aktını imza atıb. Noyabrın 10-da Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında bəyanat imzalanıb. Bəyanata əsasən 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan itibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan edilib. Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusu, 90 hərbi zirehli texnika, 380 ədəd otomobil və xüsusi texnikadan ibarət sülhməramlı kontingenti yerləşdirilib. Noyabrın 20-sində Ağdam şəhəri və Ağdam rayonunun işğal altında olan hissəsi, noyabrın 25-də Kəlbəcər rayonu, dekabrın 1-də isə Laçın rayonu işğaldan azad olunub. 2020-ci il dekabrın 3-də ölkə başçısının imzaladığı sərəncama əsasən 8 noyabr Azərbaycan Respublikasında Zəfər günü kimi qeyd olunur. Zəfər günü münasibəti ilə paytaxtın müxtəlif küçə və prospektlərində hərbi orkestrlərinin müşayiəti ilə hərbçilərin yürüyüşləri təşkil olunub. Yürüyüşdən əvvəl Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Qeyd olunub ki, yürüyüşdə hərbi orkestrlərin ifasında hərbi vətənpərvərlik mahnıları, eləcə də marşlar səsləndirilib. On üç-14 sentyabr əməliyyatından sonra Azərbaycan-Ermənistan sərhədi istiqamətində əsas strateji yüksəkliklərdə Azərbaycan silahlı qüvvələri yerləşib. Ermənistan gözəl anlamalıdır ki, bu nə deməkdir? Bugün həmin strateji yüksəkliklərdən Qarakesə, Qafan, Gorus, İstisu şəhərlərini biz gözlərimizlə görürük. Biz Bala Göyçə gölünün sahilindəyik. Böyük Göyçə gölü də gözümüzün önündədir. Bunu Prezident İlham Əliyev Zəfər günü münasibəti ilə Şuşada təşkil olunan tədbirdə deyib. Bütün bunlar reallıqlardır. Bu reallıqları biz yaratmışıq vətən müharibəsindən sonra. Nə üçün? İlk növbədə Ermənistanın hərbi təxribatlarına cavab olaraq, digər tərəfdən özümüzü gələcək hərbi təxribatlardan sığortalamaq üçün. Çünki dediyim yüksəkliklərdən Ermənistanın əksər postları görünür və əgər orada qüvvələrin konsentrasiyası baş verərsə, biz bunu görüb dərhal tədbir görəcəyik. Eyni zamanda ona görə ki, Ermənistan öz beynəlxalq öhdəliklərini yerinə yetirmir. Ermənistan 2-ci Qarabağ müharibəsində məğlub olub. Ordusu darmadağın edilib. Məğlub edilmiş ölkə özünü belə apara bilməz. Ona görə bizim bütün addımlarımız əsaslıdır. Düzdür. Ermənistanın bəzi xarici havadarları bizi nədəsə günahlandırmaq istəyirlər. Onların cavabını da mən vermişəm. Yenə də nəsə banlasalar, yenə də cavablarını verərəm. Bu məni dayandırmaz. Amma fakt odur ki, biz öz haqqımızı tələb edirik. Və Azərbaycanın haqlı olması böyük beynəlxalq faktorlar tərəfindən sual altına qoyulmur, deyə Prezident bildirib.
Şuşada 8 noyabr Zəfər günü münasibətilə hərbçilərin yürüşü keçirilib. Şəhərin mərkəzi küçələrində müəyyən edilən marşrutlar üzrə hərbi orkestrin müşahidi ilə şəxsi heyət yürüş edib. Sülh məramların fəaliyyət müddəti 2025-ci ildə başa çatır. Cəmi 3 ildən sonra Qarabağda bir dənə də olsun Rus əskəri qalmayacaq. Bunu Azərbaycan televiziyasının sədri Rövşən Məmmədov həftə analitik proqramında deyib. Üstəlik, prosesin uzadılması yaxud azaldılması kiminsə yox, məhz Azərbaycanın istəyinə bağlıdır. Yəni, Rusiya qoşunlarının Qarabağdan çıxması hətta tezləşdirilə də bilər. Yenə deyirəm, qərarı biz. Məhz rəsmi Bakı verir və rəsmi Bakı da kifayət qədər gözəl bilir ki, Rusiya sülh məramlıları bugün Qarabağda nə işlə məşğuldur, deyə o bildirib. Sülh məramların fəaliyyət müddəti 2025-ci ildə başa çatır. Cəmi 3 il və 3 ildən sonra Qarabağda bir dənə də olsun Rus əskəri qalmayacaq. Üstəlik, prosesin uzadılması yaxud azaldılması kiminsə yox, məhz Azərbaycanın istəyinə bağlıdır. Yəni, Rusiya qoşunlarının Qarabağdan çıxması hətta tezləşdirə də bilər. Yenə deyirəm, qərarı biz, məhz rəsmi Bakı verir və rəsmi Bakı da kifayət qədər gözəl bilir ki, Rusiya sülh məramları bugün Qarabağda nə işlə məşğuldur. Rusiya Prezidenti Vladimir Putin çox güman ki, G20 sammitinə səfərini ləğv edəcək. Bu barədə Vedomosti qazeti məlumat yayıb. Qazetin yazdığına görə, sammitdə dövlət başçısını Xarici İşlər Naziri Sergey Lavrov əvəz edə bilər. Mənbə bildirib ki, hazırda Prezidentin sammitə səfərinə fəal hazırlıq getmir. Qeyd edək ki, Putin rəsmi dəvət alandan sonra sammitə gedəcəyini istisna etməyib. Lakin o, bununla bağlı planları barədə dəqiq açıqlama verməyib. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Putin sammitə gedib getməməklə bağlı qərarını həftə sonuna kimi açıqlayacaq. Bildirək ki, Ukrayna Prezidenti Vladimir Zelenski G20 sammitində iştirak edəcək. Ehtimal olunur ki, o sammitə onlayn olaraq qoşulacaq. İranın Babol Universitetinin tələbələri hökumət əleyhinə etirazlara qoşulub. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bildirilib ki, çox sayda tələbə insanların hökumət tərəfindən kütləvi şəkildə sıxışdırılmasına, həbslərə və verilən intizam cəzalarına etiraz məqsədi ilə aksiya keçirib və şüarlar səsləndiriblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 9-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacağı, çiskinli yağış yağacağı ehtimalı var. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-10, gündüz 12-15 dərəcə, Bakıda gecə 8-10, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 13-17 dərəcə, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 4-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.